müharibə dönəmində dəymədi videosu ilə məşhurlaşan mənim əzizim Əfqan Zamalov. Əfqan, necə demişdin? Dəymədi. Allah var eləsin, hər birisi çox sağ olun, minnətdarım. Sağ olasın. Axtılar kidə. Gəldi. Dəymədi. Biz Azərbaycan əsgərləri Qarabağ zonasından hamıya salamlayırıq. Bütün valideynlərə səbir diləyirik. Şəhidlərimizin analarına səbir diləyirik. Biz də onların övladlarıyıq. Şəhidlər! Ölməz! Vətən! Ölməz! Səyyərə bir nəfər! Ki biz buradan sağ qayıtmasa heç kim bizə görə ağlamasın. Ancaq sevinc göz yaşları axsın ki biz bu zirvəyə çatmışıq. Şükür olsun Allah'a. İnşallah öldürüb qaydarıq. Amma ölsək də şəhidlik bizim üçün şərəfdir. Axtılar kidə. Gəldi. Dəymədi. Salamlayıram hər kəsi, bütün Azərbaycan xalqın. O, qaçan nəbim gəlçin olsaları içirin. Deyir, gəl bizdən yaz, gör analar necə oğullar doğurur. Ya, kim bax ona? Gəl bizdən yaz, böyle varlıdan, milyonerdən, nə bilim, o obyekt alanlardan, obyekti satanlardan. Nə bilim, abi, gündə bir deyə maşın alandan danışma, gündə hansı müğənni, hansı mahnı çıxarmağından danışma. Gəl biz bağlı, bu kasıb bağlardan danış, kasıb oğullardan danış, o kamera arxası yəni oğlanlardan danış. Hansı soyuqda, hansı boranda, hansı qarda xidmət edənlərdən danış. 5 gündə, gündəmdə var o, 5 gün, şəhid olur, 5 gün. Statuslarda, WhatsApp-da, Instagram-da, TikTok-da fırlanır, 5 gündən sonra təzədən yığışdırır. Həmin o lüt müğənlilər, həmin o gey paratlar, həmin o nə bilim abi milyonerlər, onların aldığı maşınlar, onların saxladığı qadınlar. Biz yaddan çıxırıq. Bizim millət unutqan xalqdır. Biz var ha biz. Bütün dünyanı alsuq var ha biz oğullar. Bütün dünyanı alsuq, yəni də bizim millətin xasiyyəti dəyişməyəcək. Yəni də unudulacaq. Yəni də biz oğullar unudulacaq. Allah bizim nəfsimizi var ha, nəfsimizi kəssin. Ki bizi kimi oğullar ya unudurlar. Bax, dağın başında, qarın içində. Bula bizi unutmaq olar ha. Buradan köhnə dostlarıma salam verəcəklərim, elədiklərimə salam deyirəm. Adam bir itirər, axtarar, bəlkə ölmüşəm, qalmışam Qubadlının dağlarında. Ne şey deyim? Buyursun qardaşımız. Qubadlının dağları, gözəldi yaylaqları, erməni oğrəşləri, qaytarmasa torpaqları. Bilirsiniz biz onları, Nağaracıva. Səliyyə uşağı, Saatlı uşağı, Sabravat uşağı, hamısı buradadır, Aran zonası buradadır, çıxıblar, Aran uşağına çıxıblar, dağa bilə. Ancaq dağa. Var olur. Müharibə dönəmində dəymədi videosu ilə məşhurlaşan mənim əzizim Əfqan Zamalov. Əfqan, necə demişdin? Dəymədi. Allah var eləsin, hər birisi çox sağ olun, minnətdarım. Sağ olasın. Axtılar kidə. Gəldi. Dəymədi.